Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Biləcəridə Atıvilər məhəlləsi deyilən yuxarı hissəsində, məktəbə də ərazisi olan ərazidə, demək, hörmətli izləyicilər, iki otaqlı bir evimiz satışa çıxıb. Nəzərinizə çatdırıram, bu ev yuxarı yola yaxındır. Binəqədi, Xırdalan Qay yoluna yaxındır. Amma Atıvilər məhəlləsinin yuxarı hissəsində yerləşir. Yəni bunu qeyd edeyim sizə ki, nəzərinizdə olsun. Gördüyünüz kimi, hörmətli izləyicilər, ev iki otaqlıdır. Buradan əl qapısıdır, giriş hissəsidir. Girən kimi paltar sərməyə zada belə bir həyəti var, kombisi var, pitunkası var. Gördüyünüz kimi ev də təmirli evdir. Keçən indi evin içi ilə tanış olaq, hörmətli izləyicilər. Girən kimi buradan birbaşa daxil oluruq qonaq otağına. Gördüyünüz kimi qonaq otağı da təmiri vəziyyətdədir. Burada demək olar əşyalar qalır. Bir dənə bu stol götürüləcək. Evdə nə var? Əşyaların çox hissəsi qalacaq, nə aid olsa. Gördüyünüz kimi, hörmətli izləyicilər, burada da bir dənə geniş bir yataq otağıdır. Hardasa bir 16-18 kvadratlıq bir yataq otağıdır. Burada sanuzel hissəsidir. Gördüyünüz kimi də təmiri qaydasındadır. Burada əl yumaq üçün bir moydatırdır. Burada mətbəx hissəsidir. Gördüyünüz kimi, hörmətli izləyicilər. Hörmətli izləyicilər, demək, yenə nəzərinizə çatdırıram, ev iki otaqlı evdir. Ev Atıvilər məhəlləsi deyilən ərazinin yuxarı hissəsində Binəqədiyə gedən yolun üstündə yaxın yerləşir. Nisbətən oradan 200-300 metr məsafədə yerləşir. Atıvilər məhəlləsinin içində 314 nömrəli məktəb də var. Yəni ev hündür yerdə yerləşir. Bunu nəzərinizə çatdırım. Kimlərsə evini satmaq istəyirsə 055 389 38 08 nömrəsinə əlaqə saxlayın. Evlərin satılmağına köməklik göstərə bilərik. YouTube'da, Instagram'da, TikTok'da evlərimizi izləyə bilərsiniz, takip eləməyi unutmayın. YouTube'da amma daxil olun, videolar bölməsi var yuxarıda. Orada ayrıca evləri izləyə bilərsiniz. Evlərin hamısı kodlaşdırıb, kodları götürmək yaddan çıxmasın, hörmətli izləyicilər. Demək, bu evin qiyməti də, hörmətli izləyicilər, 45 min start qiymətli, iki otaqlıdır, geniş otaqlıdır. Paltar sərməyə də belə həyəti var, gördüyünüz kimi. Yenə qeyd edirəm, start qiymət 45 mindir. Real alıcı olsa endirim olmağına birbaşa sahibi ilə görüşəcəksiniz. Son sözdə, hörmətli izləyicilər, ev sahibi deyəcək. Allah ev olmayanlara da gözəl evlər qismət eləsin. Allah alana da xeyir versin, Allah satana da. Amin.